Salam değerli izleyicilerim, ben Eysaz Eşan Usta yine sizinleyim. Bu günleri ben benim öz maşınımda, yani sürdüğüm maşında, yani səhər durmuşam, cızıq əmələ gəlib, kameralardan da baxmışam, yani ki tapa bilmədim nədir nədir, hoşum kameralara düşməyib, belə deyək. Maşın da çox sürülməyib, harada da saxlanılıb, yani ki belə deyək, ödənişli avtostoyankalarda saxlanılıb. Yeraltı stansiyalarda, ama orada da yani belə deyək, yani tam təhlükəsiz yani bir yerde ora mümkün değil yani orada olsun. Özellikle bir yerde maşın saxlamışam ki ümumiyyətlə orada yani maşın olmayıb, yani yan yörəsində maşın olmayıb. Belə deyək, istemedim detalı kraskalayım. Sadəcə olaraq mən buna belə qərara gəldim ki doldurum cızıqları. Gördüğünüz gibi bu cızıq bana uje dırnağ batır. Böyle bir şekildedir. Bu hissede de hepsinin görürsünüz de. Emeli başta dırnağ batır. Ama burada ise dırnağ batmır. Ne kadar da olmasa uje lakı zedeleyip bazaya keçib böyle deyip. Burada uje şpaklifkaya keçib. İndi hazır yazam kraskanı və başlayacağım bura baza vurmağa. Baza vurulandan sonra da gözləyəcəm. Tam quruyandan sonra yüngül şpurkalayıb və dalıca da lak vuracağım. Açıq rəngli maşınlarda adətən bunu itirmək biraz çətin olur. Çünki belə deyək, açıq mavidi, açıq yaşıldı. Açıq kırmızılı renklerde, ümumiyyətlə açıq renklerde söhbət gedir. Metalikdə başı mümkün deyil, milvaridə də mümkün deyil. Akril renklerde rahat olur. Ona görə də buradan yani hamıya deyirəm. Bilmirəm bunu kim cızıb, nə tər cızıb, necə cızıb, amma heç bir yerə yani kamera zada heç nə düşməyib. Ola bilər kimsə sunka ilə keçəndə olur, yoxsa necə, onu mən ucu da bilmirəm. Bir dənə onu bilirəm ki belə bir şəkildədir. İnşallah Allahın köməkliyi ilə yəqin ki mən bunu belə deyək, bacararam ki bunu mən tam şəkildə itirə bilim. Hələ ki dolduracağım. Çox adamlar yazıb mənə ki, Eşansda bu milvaridə alınar, demişəm yox. Çünki milvaridə alınmır. Hərdən TikTokda zatlar az gəlir, götürürlər, şpakerlə vururlar. Nə bilim. İz itir, onlar hamısı boş şeylerdir. Çünkü o kameranı yaxından göstermir. Işıq düşen yerini göstermir. Sadəcə olarak kölge düşen yerini gösterir. Ki güya şpakerden onu təmizlədi. Yani şpakeri vurdu. Şu kraska da hazırdır, karıştırır. Şpakerden çekir, şu heç nə bilinmir. Ama aslında onu ışığa tutsalar orada görəcəksiniz ki bir ədəb bir şey var. Adi mən bunu hələ əlinə vururam. Burada uje səliqəsizdir, uje tez gözlə çarpır. Amma nə qədər də olmasa çalışacağım ki belə deyək, maksimal dərəcədə bunu itirim. Həm vaxt cəhətdən vaxtım yoxdur bunu kraskalamağa. Adətən ustaların maşınları həmişə
yarımçıq olur. Müştəri çox olduğundan özünə vaxt ayıra bilmir. Hərdən də elə bir adam gəlir ki, çıxa bilmirsən onun sözündən. Məcburiyyət qarşısında, yəni öz vaxtına ayrı adamı maşınına salırsan. Bacardığım qədər çox dolduracağım ki, artıqlar qalsın və qurusun. Ondan sonra bunu belə deyək, şkurkalayıb götürəcəm. Sonra da üstündən lak vuracağım. Dərin yerlər bir bu hissədədir, bir də bu hissədədir. Ən çox dərin yerlər. Maşın bez kraska deyil, sadəcə olaraq tənbəlliyim tutdu. Yəni buna kraskalamağa. Həm vaxtım yoxdur, həm də ki tənbəllik. Maksimal dərəcədə çalışacağım ki, artıq boyun üstündəki hündür qalsın ki, üstündən yüngül lak vuranda onlar belə deyək, görünməsin. Dərinliyi maksimal dərəcədə itməlidir. Bazaya heç nə vurmamışam mən, heç nə, qətiyyən heç nə vurmamışam, sadəcə olaraq belə deyək. Boş, yəni rast var, tezad heç nə vurmamışam, adətən onu belə sadəb qatırlar. Qətiyyən heç nə vurmamışam. Gözləyəcəm tam qurusun, ondan sonra şkurkalayacağım və bir də hazırlayacağım bunu ki, belə deyək, laka. Dəyərli izləyiciləri, mən bu hissələri sürtmüşəm, bunu axıra saxladım ki, yəni siz də görəsiniz necə hündürdü kraska. Mən bura baza vurmuşam. Dünən axşam uşa sürtmüşəm mən bunu və başladım. Bu hissəni saxladım ki, ətraflı olaraq siz görəsiniz. Belə fikirləşirəm ki, yəqin ki, kraskalamağa, yəni detallı zbor kraskalamağa ehtiyac olmayacaq. Çünki maksimal dərəcədə dolub artıqlaması ilə yəni doldurmuşam. Bunu da sürtəndən sonra başlayacağım lak vurmağa. Deyəsən, dolacaq. Nəticəni axırda görəcəm. Bunu 1500 ilə şkurkalayıram mən. Tərəfləri uca şkurkalamışam, hazır.
Telefonu indi pauza eləyəcəm ki, yəni çox çəkməsin. Və başlayacağım laka hazırlamağa. Sonra lakdan sonra da gözləyəcəyik ki, bir müddət qurusun. Onu indi bilmirəm, ola bilər ki, biraz gözləyim. Yəqin ki, bir 2 saat, 3 saat gözləyəcəm ki, tam qurusun. Ondan sonra başlayacağım lakı şqırqalamağa. Bu prosesi mən sizə göstərəcəm. İndi pauza eləyəcəm və başlayacağım lakı hazırlayıb. Bura vuran vaxt uca yenə də çəkiliş eləyəcəm. Kamera hələ ki burada qalacaq. Şimdi mən uca lakı uca hazırlamışam. Gördüyünüz kimi bu hissədən belə yəni gedir. Telefon kamerası tam tuta bilmir. Sonra göstərirəm sizə. Bu hissədən belə. Və axıra qədər və bu hissədə gedir dərini, bu hissədə gedir dərini, bunu mən sizə göstərmişəm, görürsünüz, belə gedir. Şimdi başlayacağım bunu doldurmağa indi. Etap edip bunu dolduracağım ki ta böyle diye tam dolana kadar. Biraz enini vuracağım ki daha da çox yeri qət eləsin ki təkcə elə lakın izi qalmasın orada. Yəni belə deyək, adətən toçka zad vuranda toçkan izi zadı qalır. Biraz enini vuracağım ki heç bir iz qalmasın. Lak uca quruma prosesi gedir lakda. Əlimdən vura vura hiss edirəm ki lak uca bərkiyir. Gördünüz kimi vurmuşam. Kameradan çıxardım. Böyle bir şekilde. Gözleyeceğim bu tam qurusun. Tam quruyandan sonra da başlayacağım. Bunların hamısını laklamağa, şqırqalamağa. Ama buna yere etap etap yere doldurum. Quruyandan sonra bir dəfə də yeni başlayacağım eləməyə. Görürsünüzsə adətən
qara rənglərdə bu bilinmir. İndi bazarda olduğumuz qədər çalışacağım ki, mən yəni elə edim ki, bu bilinməsin. Əgərsə bilinsə, bilinsə, mən uşa detalı yerə təzdən kraskalayım. Belə bir qara xət, yəni ki, belə deyə biri var, pulverizator, yəni vursun onu, yəni orada pulverizator yüksək təzliklə vurur deyə, ona görə də pulverizator yüksək təzliklə vuranda ona görə də zər dəndən düşür burada. Amma mən bunu əllə vurduğuma görə, burada uşa istər-istəməz, yəni əllə vurulanla pulverizatorun vuruluşunun yəni qaydası eyni olmadığına görə rəngdə, yəni rəng fərqli olur. Akril boyalardan söhbət getmir. Akril boyalarda zər olmadığına görə onların işi rahat olur. Belə bir şəkildədir. İnşallah dəyərli izləyicilərim gözləyəcəm. Tam qurusun və üstündən bir də lak çəkəcəm. Bu hissələrdə heç nə bilinmir. Hər şey qaydasındadır. Bir də bu hissədə dərindir deyə. Ona görə də bu hissədə bir bağlıca o tərəfdəki kimi, yəni ki, qaraltı görünür. Belə. Tam qurayandan sonra birini də çəkəcəm. Lakuje vurdum. Gördüyünüz kimi lakuje quruyub. Hər şey əladır, qaydasındadır. Mən indi başlayacağım indi. Şurkaya. Təzədən 1500-lüklə yəni bunu şpurkalayacağım. Sonra da 2000-lik, dalıca da 3000-lik. Baxacağım ki, nə effekt olur. Çox güman ki, nəticə yaxşı alınar. Mən belə fikirləşirəm. Əsas odur ki, lakın izini itirəm. Lakın izini itirsəm, mən alı olmaz. Adi su ilə adətən biraz yaxşı olmur. Getmir, yəni. Şuburka yəni getmir üstündə. Amma şamponda su vuranda daha rahat olur. Yəni, müvaridə zatda zəng eləyiblər, deyiblər ki, e-şansda müvaridə onu doldurmaq lazımdır, nə bilim nə. Yəni, buna mən qaranti vermirəm, çünki müvari rənglər üçün elə şeylər biraz yəni, keçərli deyil. Ona görə. Sadəcə olaraq belə deyək, təmbəliyim tutub, yoxsa bunu əməlli başda kraskalayardım detal olaraq.
ağ gördüyünüz vaxtdır. Yəni vaxış qurqalayıram. Baxacağım görüm harda nə qalıb. Gözə az görünür amma prosesi çoxdur. Yəni vaxt məhdudiyyətinə görə yəni çox vaxt aparır. İtir. Bəzən sual yaranır ki, indi Elşan usta bunu şkurkalayır, qıraqların lakı da açılır. Burada lak çoxdur. Yəni mən öz maşınıma yox, yəni ayrı maşınlara da fərqi yoxdur mənim üçün. Yəni çox maşınlarda mən çalışıram ki, lakdan çox istifadə edeyim ki, gələcəkdə cızıq olanda, nə bilim, şkurkapayrofka lazım olanda sırazı bazaya gedim çıxmayam. Birbaşa lakla. Yəni təmaslı olun. Baxsaq hələ ki heç nə bilinmir. Mən 1500 ilə qutardım, keçirəm indi 2000-liyə, gördünüz kimi 2000-lik və 2000-li ilə başlayacağım öz işimi görməyə. İkiminli 1500-liyin izini götürəcək. 1500-liyi də 2000-liyin də izini 3000-liyə götürməlidir. Əslində 2000-liyə götürməlidir, sonra 3000-liyə. Bunu birbaşa, yəni 3000-li ilə eləyəcəm. Kağız 3000-li ilə. Var aparat üçün 3000-li, var əllə, su ilə sürtmək üçün. Görürdünüzsə, əgərsə quruya-quruya maşın matlaşırdı, yəni rəng matlaşırdı. Əlindən də sürtəcəm bunu, obşi.
Ha, kesirəm 3 minliyə. 3 minlik kağız. Fikir verəcək sizin de rəng açılacaq. Altı minliyi de vura bilərəm. Altı minliyi var. Mən sizə göstərmişdim bu 3000 neydi, bu 6000 neydi. Sadəcə olaraq belə deyək, bu 3000'liyi mən istifadə eləmirəm. Ancaq zbor maşında aparata keçib, yəni aparatla bunu edirəm. Yəni texnologiya bunu əllə də icazə verir sürtməyə, yəni su ilə sürtə bilərsiniz. Prost sadəcə olaraq üstündən keçəcəm. Dalıca da 6000'lik. 6000'lik rəngi tam açır. Eğer bu detalda batıq olsaydı, mən uşa bunu məcbur edim ki, işleyim, təzdən kraskalayım. Çünkü batıq olmadığına göre mən bunu qərara gəldim ki, belə bir vəziyyətdə bunu hazırlayayım. Həm də bunun çəkilişini elim sizə göstərim ki, effekt necə olur. Gördüyünüz kimi, rəng açıldı. Yəni, işığın uzaqları görünür. İşıq düşür, bura görünür. Amma 2000'lik, yəni 1500'lik 2000'lik varanda burada uzaqlar görünmürdü. Belə bir şəkildədir. İnşallah bunu poligrafik edəcəm indi. Ondan sonra effektə baxacaq ki, görək necədir. Amma gördüyünüz kimi burada iz qalır və belə bir izlər də qalır burada. Bir də burada. Yəni bu izdən, yəni ki, burada da var. Ən çox dərin bir burada idi, bir burada, amma burada nazik gedirdi. Saat indi başlayacağım poligrafikaya. Bu şey hazırdır. Mən indi başlayacağım poligrafika eləməyə. Poligrafikanı mex ilə eləməyə qərara gələcəm. Çünki mex şkulka izlərini tez götürür. Ona görə. Amma daliyən şeyə gərək dediyim kimi o ispaslardan mütləq şəkildə istifadə edəsin.
Padrovka. Mən uca elədim padrovkanı. Gördüyünüz kimi. Aslında bu belə deyək, bu 2 gün 3 gün qalmalıydı. Çünki belə deyim də istər istəməz lak yumuşaq qalır. Yəni onu tam padrovka edib rəngini açmaq olmur. Mən indi sizə göstərəcəm. Belə hər şey əladır, amma bu saat göstərəcəm sizə. Əgərsə bu ləkələri görürsünüzsə, o buradakı ləkələri görürsünüzsə, bu hissədən, bu hissədən, bu hissəyə qədər. Yəni ləkə var. O ləkədə, o ləkələr, lakın ləkələridir. Bu lakın ləkələridir, bu belə bulud kimi, bozartı ləkələr ki var, bu lakın ləkələridir. Bu da bir müddət belə deyək də, tam quruyandan sonra mən onu rahat şəkildə, mən padrovka eləyə biləcəm onu. Belə amma əladır. Sadəcə olaraq burada bir bağlaca kraskanın qaraltısı qalıb və burada da kraskanın qaraltısı qalıb. Diqqətlə baxanda yaxınla. Bu daha çox yaxşı bilinir. Uzaq buradan açıq aydın göstərəcəm sizə. Və belə bir şəkildə daha çox bilinir. Yəni mən bunu burada 5 santıdan, 4-5 santıdan tutmuşam. Mən bunu göstərirəm sizə. Amma belə vizual olaraq yəni heç nə görmək mümkündür. Yəni yarım metrdən heç nə görmək mümkündür. Bu 50 santıdan tutmuşam. Buradan heç nə görünmür. Amma lap yaxınlaşdıranda əlbəttə ki burada bizdə qaraltı görünəcək. Belə. Əla bir vəziyyətdədir. Şükürlər olsun ki yəni mən buranı kraskalamadım. Bu məni qane eləyir. Yəni, usta maşını da olsa, yəni, bu məni qane edir, belə deyək. İnşallah, yəqin ki, bütün sürücülərimizi belə xətalardan uzaq olsunlar, bütün sürücülərimiz. Çünki heç kimi istəmirəm ki, yəni, səhər durub görsün ki, maşını cızıblar. Və hərdən olur, görürsünüz ki, deyirlər ki, acığını məndən çıxa bilmir, maşından çıxır. Bu düzgündür. Əgərsə sənin sözün varsa, gəl onu yiyəsin özünə dinən. Heç vaxtı gedib onun maşınını cızıb ona xətər yetirmək ilə. O, belə deyək, o insanın zəifliyidir. Öz zəifliyini göstərir ona görə. Mən belə fikirləşirəm. Təşəkkür edirəm, dəyərli izləyicilərim. Minnətdaram məni izlədiyinizə görə. Like və abunə olmağı qətiyyən unutmayın. Çox sağ olun, təşəkkür edirəm. Var olun.